Türk dövlətləri arasında səhiyyə sahəsində əməkdaşlıq gücləndirilir. Ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan və Bakı Ürək Günləri Konqresi çərçivəsində keçirilən dəyirmə masada bu barədə müzakirələr aparılıb. Tədbirdə tibb sahəsi, xüsusilə də ürək damar cərrahiyyəsi üzrə təcrübə mübadiləsinin artırılmasının vacibliyi vurğulanıb. Elmi praktiki məlumat mübadiləsinin daha sistemli aparılması üçün ürək damar cərrahları birliyinin yaradılması təklif edilib. Təşkilati işlərin həyata keçirilməsi üçün iştirakçı ölkənin hər birindən bir nümayəndə olmaqla işçi qrup formalaşdırılıb. Tədbir iştirakçıları bu təşəbbüsün əlaqələrin daha da möhkəmlənməsinə töhfə verəcəyini bildiriblər. Ürək və damar cərrahiyyəsinin Türk dünyasında gələcəyini biz müzakirə etdik və biz hər Türk Respublikasından bir nümayəndə seçməyə qərar verdik, hansı ki bu nümayəndələr bir çalışma qrubu formasında bundan sonraki yol xəritəmizi hazırlayacaqlar. Yeni bir organizasyon kuruyoruz. Bu organizasyondaki görevli arkadaşlarımız hem eğitim, hem teorik, hem pratik anlamda kardiyoloji ve kalp cerrahisi hizmetlerinin bölgesel olarak geliştirilmesi yönünde bir ortak dernek çatısı altında daha güzel günlere hep birlikte el birliğiyle gerçekleştireceğimize inanıyoruz.